Qurumun yaradılmasının səbəbi iqtidara müxalifçilik etmək yox, sırf Qarabağ və onun azadlığı uğrunda fəaliyyətdir. Bu sözləri Qarabağ Komitəsinin üzvü Ağ Partiyanın sədri Tural Abbaslı deyib. O bildirib ki, komitənin işində iştirak etmək üçün dəfələrlə Azərbaycandakı bütün partiyalara, eləcə də YAPA-da dəvət göndərilib. Biz hesab edirik ki, Qarabağ bütün siyasi hədəf və ambisiyalardan üstün dayanmalı, ümumilli məsələdir. Bu məsələdə iqtidar müxalifət olmamalıdır. Bu mövzunu hakimiyyət uğrunda savaşa çevirməyi doğru hesab etmirik. Burada ancaq bir məqsəd olmalıdır, o da Qarabağ. Filippinin Batca şəhərində Kimberli adlı 17 yaşlı qızın başına gözlənilməz hadisə gəlib. Kimberlinin ailəsi qızın qarnının böyüdüyünü görüb və onun sevgilisi ilə cinsi əlaqəyə girdiyini düşünərək həkimə aparıblar. Ultrasəs müayinəsində qızın qarnında balığa bənzər canlının olduğu görünür. Bundan sonra şəhərə 17 yaşlı qız balıqdan hamilə qalıb xəbər yayıb və Kimberli buna görə utanıb. Amma üstündən bir il keçib qız doğmayıb. Yenidən həkimə müraciət edən qızın ailəsi öyrənir ki, əslində Kimberlinin qarnındakı kistə şişiymiş. Qızı dərhal əməliyyata alıblar və onu bu bəladan xilas ediblər. Müğənni Nadir Qafarzadə əməkdar artist Elza Seyidcanı müdafiə edib. İfaçı sosial şəbəkədə həmkarının tənqid edilməsinə əsəbləşib. Səhərdən sosial şəbəkəyə baxıram. Kişili, qadınlı, hamısı Elza xanımın üstünə çox gedirlər. Olmaz belə. Elza erməni qızı deyil, öz xalqımızın övladıdır. Elza ilə Kərim davalarını özləri bilərlər. Siz niyə ortaya düşüb təhqir söyüş yazırsınız? Mədəniyyətiniz olsun, ayıbdır. Bir qadının üstünə bu qədər getmək olmaz, ayıbdır. Düşmənə nə deyək biz? Düşməndən betərsiniz. Mənim əsəblərim korlanıb. Səhərdən Instagramda yazılanları oxuyuram. Qadınlar bir yana, dırnaqarası kişilər də yazır. Utanın, ayıbdır. Azərbaycan qadınına siz nə söyüşlər yazırsınız? Utanın. Interin Belçika millisinin üzvü Radia Nainqolan spirtli içki və siqaret alışqanlıqları ilə bağlı səmimi etiraflar edərək bildirib. Mən sadəcə normal bir insanam. Məni pis adam kimi qələmə vermələrini istəmirəm. Bəzi tənqidlərə hörmət edirəm. Anamdan ilham alıram. Hələ də həyatımdakı ən önəmli insandır. Mənim üçün çox fədakarlıqlar edib. Əkiz bir bacım var, homoseksualdır. O belə xoşbəxtdirsə, mənim üçün problem deyil, deyə qeyd edib. Çində 23 ildir günahsız yerə həbsdə yatan Zehong adlı şəxs azadlığa buraxılıb. Hazırda 50 yaşı olan Tizisin Zehong 1995-ci ildə zorlama və qətildə ittiham olunaraq ömürlük həbs cəzasına məhkum edilib. Yalnız 2014-cü ildə Çin Ali Məhkəməsi işə yenidən baxılmasını tələb etdikdən sonra bəzi təfərrüatlar məlum olub. Belə ki, məhkum ittihamları işgəncə altında qəbul etdiyini bildirib. 4 il davam etmiş istintaq nəticəsində Tizisin Zehong azadlığa buraxılıb.